İyunun 12-sində Gəncə şəhərinin Kəpəz rayonunda 4 mərtəbəli yaşayış binasında baş verən yanğın zamanı ağır xəsarət alan 2 nəfər vəfat edib. Həkimlərin səyinə baxmayaraq 59 yaşlı Rzayev Ruzigar Salman oğlu və 40 yaşlı Cabbarov Mirmehdi Mirağı oğlu Bakıda xəstəxanada vəfat ediblər. Xatırladaq ki, iyunun 12-sində Gəncə şəhərindəki yaşayış binalarının birində partlayış olub. Partlayış nəticəsində baş verən yanğın qonşu mənzilə də keçib. Nəticədə 3 nəfər xəsarət alıb. Yanğın 4 mərtəbəli binanın 4-cü mərtəbəsində qeydə alınıb. İlkin məlumata görə partlayışa səbəb qaz sızması olub.